Cəmi bir ədəd qalmış tək şəxsiyyət vəsiqəsi ilə satılan sizlərə daxili kredit yolu ilə çox gözəl, yüksək keyfiyyətli, əla təmirli bir həyət evini təqdim edirəm. Dəyərli izləyicilərimiz, hər birinizi salamlayıram. Sizlərə Masazır qəsəbəsində yerləşən, evin də, torpağın da kopçası olan 2 mərtəbəli, 4 otaqlı belə bir gözəl həyət evini təqdim edirəm ki, bu evimizin qonaq otağıdır. Qonaq otağının genişliyinə baxın, həqiqətən də çox super bir təklifdir. Burada 7-8 ev inşa olunmuşdur, cəmi bir ədəd evimiz qalıb. Şərtlər çox münasibdir. Yerləşmə yeri tikilişinə görə həm nağd qiyməti, həm kredit qiyməti doğrudan da çox münasibdir. Kvadrat ölçüdə böyük bir qonaq otağı 50 min manat ödəməklə bu evə sahib ola bilərsiniz. Diqqətlə baxın, küçə görünüşünü, məhəlləsini, ətrafını tam ətraflı şəkildə sizlərə göstərəcəm. Bura evimizin mətbəxidir və evimiz ümumilikdə istipolla təchiz olunub. Birinci mərtəbə ümumilikdə istipolla əvəz olunub. Sanuzel, alıcı ilə satıcı arasında razılıqdan sonra aksesuarlar quraşdırıla bilər. Və bunu da qeyd edim ki, evimiz çox keyfiyyətlə inşa olunub. 3 monolit betondan istifadə olunub. Baxın, birinci mərtəbə monolit beton, ikinci mərtəbə monolit beton və evin dam hissəsi monolit betondur. Pləkanların altı şkaf üçün nəzərdə tutulub, eyni zamanda kollektor sistemi burada yığılıb və pləkanlar da betonla yığılıb, üzəri taxta ilə üzlənib. Gəlin keçək həyətyanı sahəsinə, küçəsini də sizlərə göstərim. Burada bizdə bir neçə ev var idi ki, hamısı satılıb, cəmi bir ədəd qalıb. Küçəsinə də baxın. Baxın, belə bir küçəsi var. Hamısı satılıb bu evlərin. Cəmi baxın, bu gördüyünüz ev qalıb ki, tək evdir. Sot yarım torpaq sahəsində inşa edilib. Evin yanına, arxasına keçmək mümkündür. Hündür zirzəmisi var, qaz, su, işıq, kanalizasiya hamısı var. Zirzəmi hündürdür, qurudur. Ərazi hündür yerdədir. Masazır Lider marketin 6 nömrəli məktəbin tam yaxınlığındadır. Şərtləri necədir? Şərtlər 50 min manat ödəyirsiniz. Tək şəxsiyyət vəsiqəsi ilə heç bir iş yeri, arayış lazım olmadan bu evi alırsınız. Evin kredit qiyməti 110 min manatdır. 50 min ödəyirsiniz. 60 min manat da ki 36 aya. Ayda 1500-1400 manat civarında hardasa belə bir aylıq ödəniş düşür. Kredit nağd qiyməti isə 98 mindir. Nağd qiymətdə yenə də razılaşmaq imkanı olacaq. Çox gözəl təklifdir və 4 otaqlı evlərin içərisində bundan geniş kreditlə ev konkret olaraq yoxdur. Eyni zamanda bundan keyfiyyətli. Yəni mühəndis, evdən başa çıxan adam gəlsin, tikilişinə baxsın. Qoşa daşdır, hər mərtəbə monolit betondur. Yəni heç kəs baxın bu hissəni monolit beton etmir ki, burada ev sahibi monolit beton edir bu hissəni. Bura digər bir otağımızdır, bura isə evin sanuzelidir. İzlədiyiniz üçün sağ olun, salamat qalın.